Bəli, dəyərli izləyicilər, sizlərə Binə qəsəbəsi Safxoz ərazisi Neon Marketdən içəri 160-ın son dayanacağına da yol var buradan. Belə geniş ana məhəllədə gördüyünüz kimi 3 otaqlı, həyətinə bircə maşın girə biləcəyi evimizin təqdimata gəlmişik. Evimizin qiyməti 49.500, su qiymətinə deyilir. Bax, gördüyünüz kimi dövlət suyunun şotski, işığı, hər şey var. Qaz sayğacı yoxdur dostlar, qazsız satılır bu ev. Daxil oluruq, yerdən də kürsülüdür, koridor sistemlidir, yerimiz laminatdır. Girdik, solda belə gözəl bir mətbəximiz. Sağ tərəfdə belə qonaq otağı görürsünüz, pəncərəsi də öz həyətinə baxır. İdeal evdir, aboylarına qədər hamısı bahalı kətan aboylardır. Bu bir yataq otağımız. Sanitar qovşağını da sizlərə göstərim. Bax, girdi, belə sanitar qovşağıdır. Aksesuarlar da hamısı qoyuldu. Və bu da digər yataq otağı. Ev həqiqətən də normal, gözəl evdir. Allah arzusunda olan hər kəsə qismət eləsin. 49.500 tələsin Binə qəsəbəsində.